Deputat Jali Əhmədova yoldaşının ölüm xəbərini açıqladı. Sağlamlığı ilə bağlı heç bir şikayəti yox idi. Axşam mədəsinin ağrıdığını və özünü yaxşı hiss etmədiyini dedi. Düşündüm ki, özünü yenə soyuğa verib. Elə biraz keçmişdi ki, anidən başını qoydu yerə. Səndimə infarkt keçirilmiş. Azxəbər.com xəbər verir ki, bu sözləri millət vəkili Jali Əhmədova həyat yoldaşının vəfatı haqqında danışarkən deyib. O bildirib ki, Babək Əhmədov 51 yaşında dünyasını dəyişib. Elə çox yaxşı da yox idi. Ürək tutmasından rəhmətə getdi. Valideynlərinin qərarı ilə Xaçmazda öz doğmalarının yanında torpağa tapşırdıq. Statın sonu.